Salam, xoş gördük sizi, əziz Facebook izləyicilərimiz, bu cümlədən də Hakimiyyət TV-nin YouTube izləyiciləri və Hakimiyyət qəzetinin oxucuları. Bu anda sizinlə bir sıra məlumatları paylaşmaq və bu xəbərləri sizinlə müzakirə etmək, bəzi məsələlərə də sizin Şərhinizi, sizin münasibətinizi bilməyəm. Mən e, mənim üçün daha xoş olardı və çox istərdim ki efirə yaxın oturub fikirlərinizi mənimlə bölüşmək istəyənlər, fikirlərini məndən şərhlərini bildirmək istəyənlər efirdə və kommentlərdə öz fikirlərini bildirsinlər. Və mən əzizlərim, bildirim ki, bu günlərdə dünyanın ümumi vəziyyəti yaxşı deyil. Dünyanın ümumi vəziyyəti bir daha göstərir ki, istər Cənubda, istər Şərqdə, istər Şimalda, istər Qərbdə, alam qarışıb bir-birinə. Dünya pandemiyadan sonra iqtisadi burulğanın içərisindən çıxmaq üçün ca siyasi təhdidlər, qov muharibələr, gah nə bilim konfliktlər yaratmaqla insanların, sadə insanların həyatı ilə ümumiyyətlə çox ciddi şəkildə təhlükəli bir oyun oynayırlar. Bu təhlükəli oyunlar sonda yenə də uşaqların, körpələrin gələcəyini görmək istəyən bizim balacaların Demək olar ki başını da çarqlayır. Baxın, elə müharibələr cavan-cavan cavan evladlarımızın şəhid aparır. Cavan-cavan cavan evladlarımız şəhid olur, balalarımız öz gələcək arzularına çatmaq əvəzinə torpağa qoşulurlar. Əlbəttə torpaq uğrunda şəhid olmalıdır, vətən uğrunda, torpaq uğrunda şəhid olmalıdır. Bu həm dinimizdə, həm qanunumuzda, həm də Əqidəmizdə belədir. Amma əslində yaxşı olardı ki, bu müharibələr olmasın, sülh olsun. Azərbaycan elə lap əvvəldən, elə 100 il bundan əvvəl, 100 50 il bundan əvvəl, 200 il bundan əvvəl əsrlər boyu Azərbaycan öz sülhsevərliyi ilə, öz sülh niyyətləri ilə dünyaya özünü tanıdıb. Əfəssuslar olsun ki, bu Bəzi e, məqamlarda, bəzi dövlətlərdə belə deyil. Neynəyək ki, bizim də qonşumuz bəxtimiz belə gətirib ki, bizim də qonşumuz sonradan böyrümüzə zorlan e, farslarla rusların təəkküdü ilə yerləşdirilmiş e, erməni işğalçılarının, erməni haylarının necə deyirlər, təcavüzü nəticəsində daima bizim qonşuluqda, bizim torpaqlarımızda Ciddi təhlükə, ciddi təhdidimiz həmişə var. İstər bunlara sülh əlimizi uzadaq, istəyib bunlara əlimizi bağlayıb barmağını barmağımıza ağzına batıraq xeyirə yoxdur. Bunlar həmişə bu cür olublar və bu cürdə öz niyyətlərini həyata keçirirlər. Əzizlərim, bilirsiniz ki, gündəmdə olan məsələləri çox danışıb vaxtınızı aparmaq istəmirəm, çünki bu Facebook, internet izləciləri bəziləri telefonda baxır, telefonda da baxarkən eee internetin eee çox istifadə olunmamasını məhdətlə qoruyurlar ki, internetə qənaət etsinlər. Yeri gəlmişkən sizə bildirim ki, uzun müddətdir ə, respublikada çoxunun diqqət mərkəzində olan keçmiş milli təhsilçisi nazirliyinin istintaq idarəsinin rəisi və onun eee şöbə rəisləri, müavini Mövlən Şıxalıyev bu gün axır ki 12 il müddətinə deməli məhkəmə tərəfindən cəza landırıldı. Ona 12 il müddətində azadlıqdan məhrum etmə cəzası verildi və digərləri də məhkəmə zalından dərhal həbs edildilər. Və bu göstərir ki, Azərbaycan dövlətində kimliyindən asılımaraq general ol o günən, nə bilim nazir ol günən, icra başçısı ol günən, prokuror ol günən Və hər bir adi vətəndaş o gənə cinayət elədinsə, cinayətinin cəzasını çəkəcəksən. Əfəslər olsun ki, bu müddət ərzində bir sıra insanlar e, daha e, haqsız, e, deməli, cəzalara məhkum olurlar. Onların amma əslində e, biz Azərbaycan hüquq mühafizə orqanlarında, Azərbaycan ictimaiyyətində haqsız yerə cəza almış insanların bəraətindən danışanlar görmürük. Gör, belə e, hiss olunur ki, Elə hamuna cəza düzgün verilir. Heç kəs bəraət almır. Bəraət alanlar çoxdur. Cəza haqsız cəzaya məruz qalanlar çoxdur və bu insanların haqqında danışan yoxdur. Biz növbəti görüşlərimizdə bu insanlara, belə insanlara sərf edəyəcəyimizi sizə bildirirəm və məlumat verəcəyik. Bir sıra məqamları da deyək. Bu gün Daxili İşlər Nazirliyinin Yevlax rayon Polis şöbəsinin e, deməliisi təhqiqatçısı qəribə bir e, məlumat yayıldı ki, bu polisin təhqiqatçısı az yaşlı bir orta məktəbdə az yaşlı bir uşağın yəni işdə olmayan vaxt o uşağa zor tətbiq edib. Çox belə e, qəribə bir informasiyadır bu. Siz təsəvvür edin ki, Yevlaq şəhərində Səliyev adına bir saylı tam orta məktəbin 4-cü sinif şagirdi. İndi o şəhərdə adını xəbərlərdə Əmiləliyev kimi göstərirlər. Amma Yevlax rayon polis şöbəsinin təhqiqatçısı, polis kapitanı Rəsul Hüseynov ona zor tətbiq edib. Polis polis. Siz biləsiz. Mən əvvəlki illərə bağlı deyə bilmərəm, ancaq son illərdə Daxili İşlər Naziri Vilayət Əyvazov Təyin olundandan sonra polisdə çox ciddi dəyişiklik olub. Polisin üzərində çox böyük məsuliyyət var. Mən sizi inandırım ki, polis Vilayət Əyvazovun nəzarəti altında və Vilayət Əyvazovun xarakterinə uyğun bir şəkildə polisdə dəyişikliklər var. Mən əvvəlcə rəhbərliyin dövründə polisdə məsuliyyətsizlik, polisdə hər kə hərkilik, çox belə hallarla rastlaşırdıq. Amma indi mən sizə deyim ki, polisdə dəyişikliklər var və bir sıra məsələlərin də polis tərəfindən dərhal dərhal e, cəzalandırılması, araşdırılması faktlarını rastlaşırıq. Yeri gəlmişkən mən burdan e, bir daha Daxili İşlər Naziri Vilayət Əvazova təşəkkür edirəm ki, polisi bax əlində belə e, ciddi nəzarətlə saxlayır. Mən e, dəfələrlə sizə deyim ki, polislə e, bağlı polisə müraciətlərim olub və dərhal araşdırıblar. On təşəkkür ed etmişəm bu barada. Amma əfslər olsun ki, nöqsan da var. İş olan yerdə nöqsan da olur. Bunla razıyıq. Amma inanıram ki, prokururluq orqanlarında da, e, Respublika Prokururluğunun Korrupsiya İdarəsində də belə hallar olacaq və insanlara qarşı ədalətsiz, haqsız, günahsız, qanuna zidd əməllərə yol verilməyəcək. Bu məhkəmələrdə davamedir. Bu prokurorluqda davam edir, polisdən fərqli olaraq. Amma mən inanıram ki, bu da aradan prokurorluqda qalxacaq. Şübhəsiz ki, prokurorluqda da çox əqiddəli, çox ləyaqətli insanlar var. Biz bunları dana bilmərik. Əgər hüquq mühafizə orqanları olmasa, cinayətkarlığ baş alıb gedəcək, haqsızlıq tamamilə baş alıb gedəcək. Ölkə rəhbərinə hüquq mühafizə orqanlarının dəstəyi mütləq lazımdır ki, ölkədə Əsayiş qorunsun, qorunsun. Amma bununla belə mən e, sizə bir e, məlumat verim. Bu günlərdə bilirsiniz ki, bir neçə e, deməli e, bloggerin, bir neçə jurnalistin həbsi e, bəzi orqan işçilərinin, bəzi hüquq mühafizə orqanlarının əlinə, elə bilin ki, jurnalistlərə qarşı, mətbuat işçilərinə qarşı kin, küfrət yaranıb içlərində. Gizli bir, eee, nifrət var bu hüquq mühafizə orqanlarının iççələrində. Onlar birbaşa bu fürsətdən istifadə edib haqlı, haqsız yerə jurnalistlərin üstünə adicə jurnalistdən heç kəs razı qala bilməz ki. Jurnalist də görünən hadisələri yazır. Jurnalist də adi bir vətəndaşdır, müxbir də adi bir vətəndaşdır. Onun da həyat problemləri var, ailə problemləri var, özünün yaşayış tərzinin problemləri var və o jurnalist əgər bir səhifə yol verirsə, dərhal, dərhal sizi inandırırım ki, bir əgər polisa ərizə gedən kimi orada əgər haqlı polisin, qanunu bilən polisin, içi çürüməyən, saf olan insanın polisin hüquq mühafizəçisinin əlinə ərizə düşən kimi diqqətlə araşdırır. Amma Bu günlərdə e, mənim özüm rastlaşdığım bir məsələni sizə deyim. E, İstintaq idarəsinin rəisi ilə bu rayonun müstəntiqi birbaşa mənə deyir ki, bilirsiniz, hə hə jurnalistsinizdiram, bəli. Deyir, cənab prezident onsuz da təhvirib bizə jurnalistləri hamısını atırır içəri. Mən çox kəskin şəkildə həmin müstəntiqə mən onun adını Bu gün Sağdalov Mahəmmədəm cənab nazirə müraciət etmişəm onunla bağlı. Və həmin e, müstəntiqə dedim ki, siz prezidentin adından belə səhv bəyanat verməyin. Siz kimsiniz belə bəyanat verirsiniz? Siz sifariş yerinə yetirən, siz nəyəsə görə jurnalistlərə, vətəndaşlara qarşı haqsızlıq eləyən birisiniz. Bu günlərdə məni korrupsiyaya çağırıb Mənimlə danışıb oturub səmimi danışan adam bu işdə heç bir şey yoxdur. Narahat olmayın Füzuli müəllim. Gedin, amma dalınca yazıb göndərirlər hüquq mühafizə orqanlarına ki, tədbir görülsün. Siz təsəvvür eləyin ki, Azərbaycanda nə qədər ədalətsizlik varsa, o qədər də ədaləti müdafiə edənlər var. Sağ olsun ki, indi həmin rayonun prokurorunun adını çəkmirəm. Neçə illərdir mən bu adamın o rayonda prokururluğundan həmişə eşitmişəm ki, haqqı ədaləti müdafiə eləyir. Və bu günlərdə də mənim bilirsiz, kəskin e, müraciətlərim olubdu. Bundan da hüquq mühafizə orqanları narahatdılar. İçlərində bəziləri narahatdı, bəziləri. Əlbəttə, hüquq mühafizə orqanlarının işi cinayətkarı tapmaq, cinayətin üstünü açmaq budur, ictimai asayişi e, qorumaqdır. Ölkədə əminamanlığı insanların e, sakit rifah halını yaşamağını təmin etməkdir. Amma siz fikir verin. Bəzi hüquqşünaslar, əlbəttə bunlar savadsız hüquqşünaslardır. Bunlar e, nəfskar hüquqşünaslardır. Bunlar insanların həyatı ilə oynamaqdan həzz alırlar. Belələrinə Allah lənət eləsin. Başqa bir sözüm qalmadı. Sizin vicdanınız, sizin qeyrətiniz insanların taleyinə oynamağa necə yol verir? Baxın, mən bu günlərdə Rüstəgil Xalq Partiyasının sədri Hacı Əflanla müsahibə götürdüm və onun müsahibəsində o müraciət etdi Azərbaycan prezidentinə və ümumiyyətlə hüquq mühafizə orqanlarına bir partiya sədri kimi, öz partiyasının partiyadaşının və partiya sədrinin müavini Ərşad Abdullayevin adından olan müraciəti səsləndirdi və bildirdi ki, Elşad Abdullayevin 2012-ci ildən uğurlanan qardaşı Mahir Abdullayevin uğurlanması cinayət işi açılmayıb və bu işin açılmasında hüquq mühafizə orqanlarının yenidən səfərbar olunması Azərbaycan Respublikası prezidentinin cənab İlham Əliyevin müstəqil istintaq komissiyasının yaradılması barəsindəki göstərişinə yenidən qayıdıb həmin göstərişin həyata keçirilməsini Məyen insanların hüquq mühafizə orqanlarından silindikdən sonra yeni tərkibdə olan hüquq mühafizə orqanlarına yeni gələn tərkibin bu işə ədalətli baxmasını xahiş etdi. Mən də bunu müsahibə kimi götürdüm. Bu mənim jurnalistəm. Mən bunu götürməliyəm və mən bunu deməliyəm. Bu məsələlərla bağlı tək bu məsələ deyil. Daxili İşlər Nazirinin birinci müavini Zahid Dünyamalıvin ölümüşünü, Sevinç Babayevanın və sonra Bu da efir vaxtı çoxları danışarkən yadımdan çıxır. Bu məsələlərin hamısının biz insanlara bildirdik ki, xatırlatdıq ki, hüquq mühafizə orqanlarına müraciət edirik ki, bu iş, bu məsələlər açılsın. Əslində bundan sonra mənə qarşı təhdidlər başlayıb. Siz baxın, baş prokurorun Qabuluna yazılıram. Mən mətbuat işçisiyəm. 90-cı ildən Azərbaycan mətbuatındayam və bütün bu dövrdə də yenə də sizə məlumat verim ki, baş redaktor olmuşam, baş redaktor olduğum qəzetləri də tanıyırsınız, işlədiyim mətbuat orqanlarını da tanıyırsınız, mətbuatda durmuşam, dururam, mövqeyim də dəyişmədən qalıb. 91-ci ildə Naftlanda Heydər Əliyevdən müsahibə götürən jurnalist kimi o dövrdən yazıram ki, Azərbaycan hakimiyyətini, Azərbaycan dövlətinin xilası mən yazmışam bunu və yazdığıma da cavab deyəm. Və belə də oldu. Və Heydər Əliyevdən müsahibə götürəndən sonra burda olan təhdidlər, ondan sonra Heydər Əliyev hakimiyyətə gələndən sonra məni hakimiyyət qəssinin baş redaktoru qoyandandan sonra bir sıra təhdidlər və Heydər Əliyev adı altında gizlənən və Heydər Əliyevə qarşı, Əliyevlərə qarşı, Əliyevçi adında damğalanan bir sıra insanların, Ramiz Mehdivlərin, Əli Həsanovların, nə bilim o poştalion varlı da həbs elədilər. Vugar Səfərlinin və kimlərin, kimlərin haqqında, o cümlədən də Azərbaycanın baş prokuroru, keçmiş baş prokuroru Zakir Qaraalovun haqsızlıqlarından yazmışam, yazıram. Hacı Məmmədovun dövründə gizlədilən, öldürülən və bu işləri açılmayan indək hadisələrdən mən həm şey yazıram, danışıram. Baxın, mən 24 yaşında, 25 yaşında 7 gün qəlinsdə elə işlədim. Vaxt Bayıl həbsxanasının sabiq rəisi mərhum Siavuş Seynov işdən niyə çıxarıldı? Azərbaycan Assosiasiyasının prezidenti Elxan Məmmədovun Baş Prokurorluq və Daxili İşlər Nazirliyi tərəfindən ədalətsiz, haqsız, sifarişli həbsi bu arasında onun həbsxanada əgər bir gündə həbsxana rəisinin xəbəri olmasaydı onu orada öldürüb və məhf edəcəkləri barəsində yazmışam. Həbsxana rəisi Siyavuş Hüseynovun mərhdli kişinin sayəsində onun azad qalmasını yazmışam. Mən bunları yazandan sonra dəfələrlə Telman Qurbanov, Akademik Telman Qurbanovun evində evindən çıxarkən güllələnməsini yazmışam. Mən yazmışam. Ondan sonra daha kimlərin başına gələn işləri yazmışam. Mən indi də tələb edirəm, yenə də yazıram, yenə də istəyirəm ki Məni izləyənlər, mənim oxucularım, məni tanıyanlar və mənim mövqeyimi bilsinlər. Nə üçün kimsə öldürülməlidir? Azərbaycanın dovşanı arabayla yox, saqqızı yerə adıp atıb, atıb tutan hüquq mühafizə orqanlarının itçiləri bu cinayətkarları tapa bilmir. Belə bir şeymi olar? Hüquqi dövlətik, dünyavi dövlətik. Dünyada öz qanunlarımızla, işlərimizlə səss salmışıq. Öz itirilmiş torpaqlarımızı az az dövlətlər var ki, indiki dövrdə öz torpaqları uğrunda mübarizə aparıb kişi kimi öz torpaqlarını azad edir. O dövlətlərdən də biri bizik. Azad etmişik torpaqlarımızı, şəhidlər vermişik, qanlar hesabına, igidlərimiz torpaqlarımızı müdafiə etmişik. Azad etmişik. Amma öz daxildə olan vətəndaşlarımızın pozulan hüquqlarını müdafiə edə bilmək, axı bu hər də yazılıb, bu hər də deyilib. Əzizlərim, polisin içərisində də, adi vətəndaşın içərisində də qanunu pozan var. İndicə sizə dedim ki, Evləxda prokurorluğun yaydığı məlumata görə bir polis kapitanı bir 4-cü sinif uşağına qarşı zorakı tətbiq eliyib. Və ya hətta ki bir rayonun istintaq idarəsinin rəisi və ya hətta ki müstəntiqi deyir ki, cənab prezident tapşırıb ki, jurnalistləri həbs eləyin. Görün, prezidentə qarşı ölkədə aparılan islahatlara qarşı hüquq mühafizə orqanlarının içərisində nəcür haksız, ədalətsiz insanlar var. Mən bir qədər ağır deyəcəydim, amma bir qədər saxladım. Əvəz Zeynalı həbs edilib, Ələm Əvəz Zeynalının məhkəməsi gedir. Onun cinayəti törədib-törətməsi, törətməməsi barəsində hüquq mühafizə orqanları işləyəcək. Elnur Şükurov və digərləri, digərləri. Və həqiqət ki, elə mən, elə o biri, hər kəs acaq hüquq mühafizə orqanları tərəfindən saxlanılıbsa, bu demək deyil ki, Bunu cənab prezident göstəriş verib ki, jurnalistləri yığışdırın. Siz fikir verin. Jurnalistləri yığışdırın. Jurnalistləri həbs eləyin. Bunu mən ölkə başçısına müraciət edirəm. Belə insanları hüquq mühafizə orqanlarının sırasından təmizləmək lazımdır. Cənab prezident, biz həmişə sizin bizə qarşı məhəbbətinizi, hörmətinizi görmüşük və siz də bizim özünüzə qarşı olan sevgimizi, məhəbbətimizi görmüsünüz. İstər ümummilli liderin dövründə, istərsə sizin dövrünüzdə və istərsə də bundan sonra hakimiyyətinizin dövründə biz dövlətçiliyə insanların rifah halına xidmət edirik. Şübhəsiz ki, bizim də səfərlərimiz olur, içərimizdə bizim də qeyri-müəyyən insanlar olur. Ancaq bu demək deyil ki, sizin adınızdan jurnalistlərin həps edilməsi göstərişini verilməsini deyən hüquq mühafizə orqanları olsun, işçiləri olsun. Mən artıq 1 aydır baş prokurorun müavinlərinə, baş prokurorun özünə müraciət edirəm ki, bir sıra məsələlərla bağlı məni qəbul edin. Hə, vətəndaşların qəbulu ilə bağlı mən sizə dedim ki, ölkə başçısı bütün tapşırıqları, fərmanları vətəndaşların qəbulunun aslanlaşdırılması yüksəy şey səviyyədə çəkilməsidir. Çox maraqlıdır. Dövlət orqanları, hüquq mühafizə orqanları, mən Baş Prokurorluğun bu günlərdə Baş Prokuror Cəmrən Əliyevin, Ədliyyə Naziri Fikrat Məmmədovun və digər rəhber şəxslərin bölgələrdə insanları tez-tez qəbul etməsini yazıram, görürəm, bu xəbərləri paylayırıq, mətbua, televiziya hamsı göstərir. Amma çox maraqlıdır. Bu insanlar yalnız çərçivə halında qəbula düşə bilirlər. Kimlərsə əgər elektron qaydaları bilməsələr, kompüterdən başları çıxmasa və ya hətta ki bir malqarayla məşğul olsa, illərlə qəbula düşmək istəyən, yazıb, pozub savadı olmayan, orta savadlı olan adamlar əgər o qəbula yazıla bilmirlərsə O qəbul günü qabula gələnləri qəbul etmirlər. Bu çərçivəni kim qoyub? Niyə belə çərçivə qoyulur? Bu ölkə başçısının vətəndaşların qabulunun təşkili barəsində, vətəndaşları qəbul edib, onların şikayətlərini dinləmək barəsində göstərişlərinə fərmanına tam ziddir. Yenə də Kimnə şikayət edirik? Şikayət məktubu göndərilir. Şikayət etdiyimiz idarəyə və yaxud da ki şikayət etdiyimiz insanların üstünə. Köhnə hamam, Köhnə təhəz. Prezident buradan deyir ki, belə olmaz. Əmlak məsələləri ilə bağlı ümumiyyətlə qəbul yoxdur. Pandemiyadan bəhanə edib bu insanlar Vergilər sistemində qəbul yoxdur. İqtisadiyyat Nazirliyində qəbul yoxdur. Çanta sərvət Nazirliyində qəbul yoxdur. Açışın oğlu, prezident yanında Ali attestasiya komissiyasının sədri Famil müəllimin qabulu yoxdur. Ayda bir dəfə bu insan qəbul eləyə bilər. Və hansı məsələ ilə? Fəmil müəllimin yanına qəbula gedən adam şübhəsiz ki ona aid olan işlə gədər də Fəmil müəllimin yanına gedib deməyəcək ki mənə kənd təsərrüfatında torpaq ver cinə mən torpaqçıyəm. Qəbul yoxdur. İcra başçıları bir Sabayilin icra başçısı Vugar müəllimi görmüşən ki hər gün saat 10-da aşağıda vətəndaşları iş günləri əlbəttə. Aşağıda vətəndaşları elə hamını kimliyini əsürməyə çərçivədən kənar və yaxud da ki, xüsusi tədbirlərdə vətəndaşları qəbul eləyir. Düzdür, ən çox bu gün elə birinci də belə də olmalıdır. Şəhid ailələrini, qaziləri qəbul edir və özü də sonra da digər şikayətçi vətəndaşları qəbul edir. Bunları dinləyir. Bacardıqları qədər indi nə cür bunu həll edirlər? Əsas odur ki, insanı qəbul edirlər, insanı dinləyirlər. Bu insanları qəbul edib dinləmək ay məmurlar, sizin üçün nə yaman çətin iş olub? Nə qədər ağırdır sizin üçün? Başa düşənmirəm. Siz ölkə başçısı kimi Azərbaycanın dünyəvi işləri ilə məşğulsunuz. Ölkə başçısı həm daxildə, həm xaricdəki işləri ilə Bu gün Azərbaycana ciddi təhdidlər olan xaricidə olan baskılara qarşı öz addımları ilə addımlarını atır olar məşğuldur. Bununla belə sizə təhşirdığı göstərişlərdən biridir ki, ölkənin vətəndaşlarını vaxtı vaxtında qəbul edin, onların problemlərinin həllinə köməkli edin, həll edin, sizin işiniz odur. Amma siz insanları çərçivədə qəbul edirsiniz və ya o da ki, güya çox işiniz var qabul etməy. Son vaxtlar üç millət vəkilləri bir-araya düşmüşdülər. Yerlərdə cəmaatı qəbul edirdilər. İndi millət vəkilləri heç belə bir kimi millət vəkilləri yoxdur. Yoxdur millət vəkilləri. Hardasınız? Hardasınız ay millət vəkilləri? Bu insanları niyə dinləmirsiniz? Bu insanları niyə qəbul etmirsiniz? Əlbəttə bir neçəsini çıxmaq şərti ilə. Bu gün danışdığımız məsələlər Bu gün dediyimiz məsələlər əzizlərim. Bir mən deməyimlə düzələn deyil. Hamımız deməliyik. Hamımız məsələni qaldırmalıyıq. Doğrudur. Ölkənin müharibə vəziyyəti, ölkənin sərhədlərində yaranmış gərginlik, ölkənin xaricdən ölkəyə olan təhdidlər Azərbaycan vətəndaşının, Azərbaycan ziyalısının yatmağa haqqı yoxdur deməliyəm. Çünki biz mübarizəmizi aparmalıyıq. Biz də dünyaya sözümüzü deməliyik. Bizim dünyaya çıxmağımıza məmurların bəziləri imkan vermir. Siz təsəvvür eləyin ki, Azərbaycan jurnalistlərinin, Azərbaycan mətbuatının jurnalistlərinin bu günləri dünyaya çıxmasına heç bir dəstək yoxdur. Heç bir dəstək yoxdur. Hər şey Hər şey prezidentin üstünə. Hər şey prezidentdən gözləyir. Xanımdan gözləyir. Ölkənin birinci xanımından gözləyir. Ay iş adamları, ay insanlar, ay Azərbaycanı dırnaq arasında sevirəm diyan Azərbaycanın milyonlarını mənimsəyən məmurlar. Bu jurnalistləri, bu mətbuatçilərini ölkənin kənarına çıxardan, ölkənin tək ölkə başçısının Ölkənin birinci xanımının ölkəni tanıtmaqla ölkənin başına gələnlərin vətəndaşlarımızın başına gətirilən xarici işğalçıların baskılarını, təcavüzünü, terrorunu şərh eləmək olmaz, çatdırmaq olmaz. Biz də hərəkət etməliyik. Harda yatmısınız? Harda yatmısınız? Bir jurnalistin bir neçə jurnalistin tutulmasına Facebookdan belə hamınız sevinirsiniz. Bir nazirin tutulmasına hamınız sevinirsiniz. Bir məmurun tutulmasına hamınız sevinirsiniz. Gör nəyə sevinirsiniz? Allah sizin sevincinizi kəssin. Allah sizin sevincinizi kəssin. Buna sevinmək lazım deyil, ağlamaq lazımdır ki, bizim məmurların, bizim ziyanlarımızın içərisində bu cür qanunları pozanlara Biz vaxtında təsir eləyə bilməmişik. Utanın. Vicdanınız ağrısın. Şirliyiniz olsun, qeyrətiniz olsun. Az bu puldan yapışın. Az bu pulu mənimsəyin. Bir gün ölkə vətəndaşı sizin boğazınıza çökəcək, sizin gözünüzü çıxardacaq. Ona qədər də inanıram ki, ölkə başçısı da sizin gözünüzü çıxardacaq, sizi məhv edəcək, həbsxanalarda çürütəcək. Amma Siz həyasızcasına jurnalistlərdən qısa almağı sevirsiniz. Jurnalistləri ləqələməyi sevirsiniz. Baş prokurorun korrupsiya idarəsində ədaləsizcəsinə qərar çıxardırsınız. Sizin vicdanınız ağrıyır? Ağramır. Çünki o, soxulmuş, erməni, xislətli, vicdansız adamlarsınız. Jurnalistlərin həbsini prezident göstəriş verib. Yalançının atasına lənət. Sənin atanə lənət. Bu sözü deyən şəxs. Prezident həmçə jurnalistlərə, ölkə ziyalısına kömək edib. Prezidentin adından belə murdar bəyanatlar vermək sizlərə yaraşmaz. Şərəfsizlər. Tutun. Məni də onu da obrında, obrında amsan tutdun basını içəri. Gözünüz doysun. Nəfsiniz partlayana qədər yığın. Ünlərinizə qədər yığın, nəslinizə, ölən tayfalarınıza qədər yığın. Sonra da qan qusun. Sizləri yaxşı tanıyıram. Ordan alıb oradan da qan qusursunuz. 1 6 aydır, 6 ildi. 6 ay nədir? 8 ildir yazıram ki 38000, 33000 manat vermişəm, aldadılmışam. Prokururluq göndərir, şəhər prokururluğuna, şəhər prokururluğu göndərir, səbail prokururluğuna, səbail prokururluğu göndərir, hansı xarabaya bilinmir. Hər dəfə gedirəm, araşdırır. Nəyi araşdırırsınız? Nəyi araşdırırsınız? Məni məndən bir şikayət edən olsa, bir saatın içərisində çağırıb qandaldı da vurarsınız, həbs edirsiniz. Bütün dünyaya qar çəkərsiniz ki, ə, tutduq. Jurnalisti həbs elədik. A bu jurnalist insandır da? Onun da müraciətinə baxın da, şərəfiniz var? Mən əzizlərim, belə emosiyayla çıxış etdiyimə görə sizdən üzr istəyirəm, ancaq son günlərin əsəb gərginliyi bir daha Məni belə çıxış etməyə məcbur etdi. Mən 88-ci ildə Azərbaycanın müstəqilliyi uğrunda universitet tələbələri çərçivəsində o vaxt Noyabrın 17-18-sində ilk nümayişlərdən belə hadisələrin içindəyam. Mən İrana sərhədlər açılan günün səhərisi belimdə bir meşok Azərbaycan haqqında olan Həqiqətləri daşımışam. 20 yanvar hadisələrinin şəkillərini qəzetləri aparmışam. Orda Azərbaycanlılarımıza vermişəm. Onlar bizi görəndə, iç 90-cı ildə yadımdadır ki, onlar bizi Allahsız kimi görəndə və biz başlayanda, danışanda, Qurandan, dindən, imandan onlar dəhşətə gəldilər. Və onlar Azərbaycanın başına gələnləri bugünkü gündə əziyyətin özləri çəkirlər, biz də çəkirik. Onlar da bizim əsərlətdə, biz də onların əsərlətindəyik. Biləsiniz, İranda bizim səsimiz eşidən eşidib, Allah eşidib. İranda bizə qarşı İran rejimi Azərbaycanla qarşı xüsusi proqramını həyata keçirib. Azərbaycan gəncini, Azərbaycan balalarını məhv etmək üçün keçirdiyi narkotika, İranın o siyasətini məhv edəcək İranın öz daxilində böyük bir təlatum yaşanır. Çarşabı, hicabı düzgün bağlamayan bir qız uşağını vurub öldürürlər. Bunu Allah götürər. Bu dindir, bu əqidədir, bu imandır. Tonlarla narkotikanı nisyə müştərilərinə verib ötürürsən bu tərəfə ki, Azərbaycan da yayılsın, Azərbaycanda hamının başı buna qarışsın. Və istəyinizə nail olasınız. İrandan olan gəlir burda saxta yolla Azərbaycan vətəndaşlarına qarşı saxta ittihamlarla ərizə verir polis də, prokurorluq da, məhkəmə də dərhal tutub həbs eləyir. Burda Azərbaycanə cürbəcür fırıldaq işlərlə gəlib o bəziləri İran siyasətini həyata keçirmək istəyənlər öz istəkləri ilə burada nail olurlar. Amma biz İran'da öz itirdiklərimizi 50 dəfə yazıp veririk İran mühafizə orqanlarına. Mən bir dəfə maşınla İran'a gedəndə əməkdaşlarım da mənnən idi, gördülər ki, indi başımıza nə oyun gətirdilər. Qeyhan qəsəndə o vaxt Qeyhan qəsəndə baş redaktorunun müavini mənnə müsabiqə qoydu ki, siz bizim filialımız olmuşsunuz sözünlə bucur çıxdı. Siz vuruşa bilmirsiniz, siz qorxaxsınız, siz Erməninlərinin qabağında qaçdınız. Mən sonra öğrendim ki bu Əclafın elə anası da erməni imiş. Bu gün bilmirəm sağdır ya yox, eşidər məni ya yox. O əlbəttə Hüseyn Şəriyət mədəniyyətidirlər dünyasını dəyişib ölübdü. Ceyhan qəsəsinin baş doktoru vaq bizi dəvət eləmişdi. Mən orada dedim, dedim ki siz ermənidən də bətərsiniz. Siz bizə qarşı çox pis fikirlisiniz. Siz həmişə qorxursunuz ki, Azərbaycan, Cənubi Azərbaycan, Şimali Azərbaycan birləşəcək. Qərbi Azərbaycan, yəni həmin torpaqlarımıza yerləşdirdiyiniz o ermənilər bu gün sizin və rusun hesabında bizim Azərbaycanın torpaqlarını mənimsəyiblər. Siz Qüristan sülh müqaviləsi deyilən murdar müqaviləylə biz Azərbaycanı dağıtmısınız. Biz Azərbaycanın Zaf etmisiniz. Və sizin əqidənizə xidmət edənlər də bu gün Azərbaycanın illər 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 ərzində Sovet hakimiyyəti dövründə yavaş-yavaş dövlət orqanlarına siz baxın 80% o dövrdə vəzifədə olanların evladları yenə də özlərini yerləşdiribl. Yenə də öz işlərindədirl. Və yenə də həmin əqidəyə xidmət edirlər. Azərbaycana qarşı Azərbaycana qarşı. Daimə təxribat var, daimə təhlükə var. Bizim bu gün ziyalımızın, bu gün bizim vətəndaşımızın, bu gün jurnalistimizin Azərbaycandan kənara çıxıb dünyanın hər yerində Azərbaycanın səsinin eşitmə eşitmək, Azərbaycanı tanıtmaq, Azərbaycanı olduğu kimi tanıtmaq Azərbaycan ziallısını sevdirmək, Azərbaycan insanını sevdirməlidir. Biz isə daxildən, burdan daxildən kənara çıxmağa qoymayan Ramiz Mehdiyevlər, Əli Həsənovlar, nə bilim kimlər, kimlər bu gün də onların yolunu davam etdirənlər var. O prezident aparatından belə yerləşənlər var, hüquq mühafizə orqanlarında da yerləşənlər var. Və baxın Bütün günüdə telekanallarımızda şou, nəğmə, nə bilmənə, nə nə, nə bir də aktual məsələlər müzakirə edilmir. Niyə edilmir? Çünki onlara imkan verilmir. İmkan verilmir. Bir xəbər kanalı kimi Real TV-də xəbərlər gedir. Xəbərlərə baxırıq və salam. O burlarda baxırsan nə qədər də deyirsən. İndi rəsmi xəbərləri də Azərbaycan Dövlət Televiziyası tardı getdi. Biz biz nəyənirik? Biz hansı Mən Nevzorovun Azərbaycanə gəlməsində və onu Kəlbəcərə aparıb iştirak etmişəm 92, 90 93, 90 4-cü ildə bu məsələlər olub. Rüstəm Məmmədov, Siavuş Senov təkidimizlə biz də çalışırdıq həqiqətləri göstərək. İndi kimin mövqeyi necədir özü bilər amma bu gün mənə müstəntiq istintaq idarəsinin rəisi deyir ki, bilirsiniz də, artıq jurnalistlərin tutulması üçün, həbs edilməsi üçün Azərbaycan prezidenti göstəriş verib. Əlini də belə eləyir. Göstəriş verib. Yalançının yenə deyirəm, atasına lənət. Azərbaycan prezidentinin Sizin kimlər heç vaxt Azərbaycan prezidentini aşağılayıb, ləkələyib, hörmətdən sala bilməzsiniz. Azərbaycan prezidenti dünyada sözünü dedi. Və bir daha onun dövründə sübut olundu ki, erməni dizə çökəcək. Na oldu Paşinyan mahnıları yazılacaq. Erməni bizdən bir şəhid verilsəy erməyəndən onlarla şəhid veriləcək və verilir də. Ermənilər ölülər, bizdə şəhidlər. Biz öz şəhidlərimizin qisasını aldıq, alırıq prezidentimiz Ali Başkomandanın göstərişiylə. Bizi prezidentdən, jurnalistləri prezidentdən ayırı sala bilməzsiniz. Ölkə rəhbərindən ayırı sala bilməzsiniz. Mən sizə deyim ki, müxalifətdə də olan jurnalistlər Azərbaycan prezidentinə inanır və onu sevirlər. Çünki Azərbaycanda Mətbuat işçilərinə ölçə başçısı tərəfindən həmişə sayğı var. İndi bəziləri bir neçə nəfər səlib yuruşuna başlayıb. Ramiz Mehdivin əl altıları, Ramiz Mehdivin təşkili ilə onun 5-ci kolon deyilən kolonunu jurnalistləri ələ keçirib, həbs etməyə can atırsa, bu demək deyil ki, jurnalistlər Azərbaycana lazım deyil. Azərbaycana jurnalistlər üçün yer yoxdur. Sizinlə növbəti görüşümüzdə bir daha iki ciddi məsələni müzakirə edəcəyik. Bir məsələlərdən əsas məsələlərimdən biri ölkə iqtisadiyatına vurulan gizli zərbə, yəni ölkənin rəhbərinə maliyyə iqtisad sahəsində çalışan fırıldaqçıların yalan saxta məlumatları barəsində danışacağıq. Bir də hüquq mühafizə orqanlarında hüquq mühafizə orqanlarının təmiz işinə ləkə yoxan şəxslər barəsində danışacağıq. Necə ki Elşad Abdullayevin qarşı, qardaşı Mahir Abdullayevin, mən Mahir Abdullayev də elə-belə adam olmayıb, dövlət o vaxt Milli Təhsil Nazirliyinin aməkdaşı olub, Azərbaycan ziyalısı olub. Bu Məsələn, bağlı da 26-27 nəfər, 28 nəfər ortadan götürülüb və Obyda Universiteti Beynəlxalq Universiteti Obyda ərazisi, Obyda binası 2 metrdən 3, -3 metr hündürlüyündə Heydər Əliyevin heykəli orada salınıb mühasirəyə bağlanıb, qapısına qıfıl vurulub, heç nə üçün istifadə edilmir. İldə 2 milyon dollar ölkənin vergisini ölkəyə vergi ödəyən bir məktəb, bir universitet qapısı bağlı qalıb. Niyə? Ona görə ki saxta məlumatlar verirlər. Ona görə ki öz maraqlarına xidmət edirlər. Sağ olun. Sizinlə Növbəti görüşlərimizədək minnətdaram ki, məni izlədiniz, like qoydunuz, bəyəndiniz, fikirlərinizi yazdınız. Təşəkkürlər.